Aziz şagirdler, kanalıma hoş geldiniz. Bugünleri ben sizlerle yeni dersimiz olan İbn Sina dersini keçirik. Bilirsiniz uşaqlar, İbn Sina böyük alim. Alim olduğuna bakmayarak həkim, şair olmuşdur. İstərdim ki, bu mətni də siz oxuyasınız. Mətin deyəndə, yəni rəvayəti oxuyasınız. Və birinci mətnin daxil suala bir yerdə baxaq. Deyək ki, bu hadisə İbn Sinanın hansı bacarığından xəbər verir? Baxaq uşaqlar, müəllim uşaqları sinifdən çıxarıb, onların döşəkçələrin altına dəftər qoyur. Sinifə qayıdan uşaqlar öz yerinə əyləşirlər. Ömər heç nə hiss etmir. İbn Sina isə narahat görünür. Müəllim soruşur. Uşaqlar, bir dəyişiklik hiss etdinizmi? Ömər deyir. Yox müəllim, nə olub ki? İbn Sina isə cavab verir. Bilmirəm. Ya mən böyüdüm, ya da tavan aşağı gəldi. Bu suala biz cavab verə bilərik ki, uşaqlar, İbn Sina böyük bir müşahidəçidir. Yəni, onun müşahidəsi yaxşıdır. Bax, o uşaqların, uşaqların partalarının altına dəftər qoydu və uşaqlara bildirmək istədi ki, görən onların boyu uzanıyorsa tavan aşağı gəldi. Onu uşaqlara bildirmək istəyirdi. Ancaq bu heç kim bilmədi, uşaqların heç biri bilmədi. Bunu yalnız İbn Sinanın özü bildi. Bunu isə İbn Sinanın böyük müşahidəçi olduğuna xəbər verir bizə. İkinci suala baxaq. Söz ehtiyatı. Altından xətt çəkilmiş ifadələri cümlələrdə sərbəst və frazoloji birləşmə kimi işlədin. Baxaq uşaqlar, altına xətt çəkilmiş ifadəmiz barmaqla göstərilir. Oxuyaq cümləni tam. Yaşıtları arasında İbn Sinanı barmaqla göstərirdilər. Bu uşaqlar, bu cümlənin özü frazoloji birləşmədir. İndi gəlin biz bunu, frazoloji birləşməni biz sizlərlə necə göstərək? Sərbəst söz birləşməsi kimi göstərək. Deyə bilərik ki, bacım kitab axtarırdı, mən kitabın yerini ona barmağımla göstərdim. Belə edə bilərik. Yəni, sizin də başqa cümlələriniz varsa, siz öz cümlələrinizi də istifadə edə bilərsiniz. Üçüncü çalışmaya baxaq, yazıb. Loğman obrazında iştirak etdiyi Azərbaycan nağıllarını araşdırıb, yazılı məruzə hazırlayın. İndi mən sizə aktarı tapacağım, siz isə yazacaqsınız. Baxın uşaqlar, gördüyünüz kimi bu Loğmanın iştirak etdiyi nağıllardan biridir. Mən sizlərə birini göstərmək istəyirəm. Baxın, siz oxuyun. Mən yəni videonu da bağlayıb oxuya bilərsiniz. Baxın, belə çoxdur biraz. Sonra baxaq görək, başqa hansı nağıllarımız var. Yox. Baxaq görək, bir var idi. Yox, bu padişah haqqındadır. Mən dediyim bu birinci idi, padişah haqqında. Bu, baxın, niyə işləmədi? Bu birinci mən dediyim padişah haqqındaydı. Sizə göstərdiyim bu Loğmanın nağılı. Baxaq. Biri var imiş, biri yox imiş. Biri nağıldı. Aha. Siz oxuduqdan sonra bu Loğmanı nə başa düşdünüzsə, ağlınızda nə qaldısa, onu yazacaqsınız dəftərinizə. Və yazdıqdan sonra gəlin, keçəyim biz dil qaydalarından 4-cü çalışmaya. Baxaq uşaqlar, 4-cü çalışmada bizə nə deyir? Görəklə verilmiş şanslı söz quruluşca sadədir. Baxaq görək uşaqlar, görəklə verilmişdir sözlərimiz. Elmi, şəxsi və tibbi sözlərimizdir, gördüyünüz kimi. Siz mənə də orada suallar verdilər. Dedi mənim 10 uşaqların biri dedi mənim 10 dənə sualım var. Yəni mən indi onların cavabını göndərdim. Düzəltmə sözlər də var idi. İndi bu sadə sözlərə aiddir uşaqlar. İstərdim ki bunu siz kök və şəkilçi ayırasınız. İndi mən sizə cavabı deyəcəm.
Burada bizim cevabımız olacak tibbi. Neye göre tibbi de? Cevap düzdür. Neye göre tibbi ise onu mənə deyəcəksiniz. İndi mən sizə doğru cevabı demişəm. Dördüncü çalışmada yerinə yetirdikdən sonra gəlin beşinci çalışmaya baxaq. Tüm təriflərlə verilmiş hansı söz quruluşca sadədir? Tüm təriflərlə verilmiş hansı söz iki leksik şəkilci qəbul edib? Tüm rənglərlə verilmiş hansı söz bir cür yazılan şəkilci qəbul edib? Baxaq uşaqlar, tüm təriflərə baxaq. Tüm təriflər, müşahidəçilik, zəngin və bir də hansı sözümüzdür? Müşahidəçilik, zəngin və də bu tərəfdə baxaq, kökümdarlar sözdür. Bu sözdən uşaqlar, quruluşca sadəsi olan zəngin sözüdür. Yazaq, zəngin. Zəngin. Nə oldu? Zəngin. Zəngin. İki leksik şəkilçi qəbul edib. Baxaq, hansı sözümüz iki leksik şəkilçi qəbul edib. Burada iki leksik şəkilçi qəbul edilən sözümüz müşahidəçilik sözü. Başından iki yazıram, zənginə də bir yazıram. Yəni birinci gedir zəngin, quruluşca sadə. İki leksik şəkilçi qəbul etmiş sözümüz isə müşahidəçilik sözüdür. Baxaq, ikinciyə nə gedəcək? Əlbəttə ki, müşahidəçilik. Bir cür yazılan şəkilci qəbul edib. Əlbəttə ki, hökümdarlar. Bununla başına 3 yazaq və keçək növbəti çalışmamıza. Altı, nümunəyə əsasən cümlələri elə dəyişdirin ki, onun mənası dəyişməsin. Nümunə, o vəfalı qız deyilmiş. O qız vəfasız imiş. Burada uşaqlar gördüyünüz kimi vəfalı sözünü vəfasız sözü ilə dəyişdilər və eyni, yəni o sözün mənası dəyişmədi. Birinci baxsaq, onun hərəkətləri normal deyildi. O indi deyildi sözünü, onun hərəkətləri anormal idi. Belə elə bilərik, yenə sözün mənası dəyişmir. O özünü ədibli aparmırdı. O özünü ədibsiz aparırdı. Dərsə gecikən Fəridin keyfi yox idi. Dərsə gecikən Fərid keyfsiz idi. Və beləliklə də biz 6-cı çalışmanı da asanlıqla yerinə yetiririk. Hər şeyi başa düşdünüzsə, kanalımı bəyənməyi, abunə olmağı unutmayın. Biz ən maraqlı dərsi İbn Sinanın dərsində keçdik. Növbəti şəxslərdən biri olan Nəsrəddin Tusi dərsini də inşallah keçəcəyik. Sağ olun, əgər kanalımı bəyəndinizsə, abunə olmağı unutmayın. Mətnlərlə bağlı sualınız olsa, şərhlərdə yazmağı unutmayın. Sağ olun.